Azərbaycan ordusunun əskərləri Azıq mağarasından görüntülər çəkiblər. Video sosial şəbəkələrdə yayılıb. Videonu çəkən hərbiçimiz mağara daxilində ermənilərin tikinti qazıntı işləri ilə məşğul olduqlarını nümayiş etdirib. Deməli, indi hal-hazırda Azıq kəndində olan Azıq mağarasında bu videonu da çəkirəm. Aziz dostlarımı, yoldaşlarımı göstərmək üçün. Hal-hazırda girişi də. Bizim bayrağımızda, şanlı bayrağımızda hər yerdə ucaqmışıq. Biz burada bizim tarixi abidə olduğu üçün bu bayrağı da asmağa məsləhət gördüyümüzə. Mağaranın içi demək olar ki, çox böyüdür, içəri çox qaranlıqdır. Qısa videolar çəkib.